Ağdam məscidinin minarəsindən çəkirik. Heç nə qalmayıb. Dağıdıqlar şərəfsizlər. Nə günə qoyublar. O şeydən məşhur çəkim var. Qəstin sayı. Bu dağılmış divarın qabağı hissəsi vermaq idi. Heç nə qalmıyor bu yarmaqdan. Yadımda qalanı deyirəm. Bax bu hissə gördünüz. Səfərəmləmsə dram teatr idi. Onun sol tərəf üzbəz duranda sağ tərəfindən birim gilə gedirdi. Yuxarı qalxmışam ona görə təngi nəfəs. Deyirdim ki, kömən gəlib buradan məscidin yanından qoysalar gedib nənəmgilin evini tapa bilər. Amma çətin, tapmaq mümkün deyil. Yaman günə qoyublar. Hətta yol belə o qədər ot filan basır ki, yol belə dardır. Heç nə qalmayıb, bax, bu boyda şəhərdən. Amma olmuşsun. İnşallah dərb eləyəcək.